Mənim mesajım bugün yenə də onlaradır. Elə bir vəziyyət yaratmayın ki, regionda ki, siz bizə xələl gətirmək planınız var. Biz hal-hazırda müşahidə aparırıq. Fransa bugün Ermənistana göndərdikləri texnika, həmin o personal daşıyan maşınlar heç kim almaq istəməyən maşınlardır. Ancaq biz görsək ki, Azərbaycana qarşı zərər verici mühüm bir infrastruktur yaradılsa, biz buna qarşı tədbir görəcəyik. Mən bunu hər kəsə demişəm, qoyanlar şikayət eləməsin, biz bunu hər kəsə demişik. Hər bir dövlət öz xalqını müdafiə etməlidir. Ümid edəyim ki, buna ehtiyac olmayacaqdır. Lakin bunun üçün Ermənistanın bu yeni sponsoru, yeni böyük qardaş rolunu oynamaq istəyən ölkə dincəlməlidir və öz gözəl paytaxtlarında istirahət etməlidirlər.